İdmançılarımız Ukraynanın Xarkov şəhərində qarışıq döyüş növləri üzrə Avropa çempionatında etimadı doğruldular. Nəticələr belə deməyə əsas verir. 20 ölkədən 500-dən artıq idmançının qatıldığı yarışda komandamız uğurlu nəticə göstərib. Azərbaycan Şahilin Döyüş Sənəti Federasiyasının təmsilçiləri 12 qızıl, 2 gümüş, 2 bürünç medal qazanıblar. Ən yaxşı göstəricilər Malik Əliyev, Tofiq Abışlı, Əlibəy Əlizadə, Fərhad Ədilov, Turan Qulamzadə, Emil Mirzəyev, Əzizbəy Qasımov, Firuz Məmmədov, Nail Hüseynov və Nizami Mollayevin aktivindədir. Yarış Azərbaycan yığması üçün çox uğurlu keçdi. Sağ olsun federasiyanın rəhbərliyi və baş məşqçi Ruh Hüseynov idmançıları göstərdiyi dəstəyə görə, hər şeyə görə həmişə yanımızda olublar. Yarış gündə bizi tək buraxmadılar və komandamız uğurla vətənə döndü. Bildiyiniz kimi yığma komanda 2 ay olar ki, təlim-məşq toplanışları keçirdi. İdmançılar sağ olsun ki, bizim əməyimizə, əziyyətimizi yerdə qoymadılar. Bu yarışı biz axırı döyüşlərdə Qarabağda həlak olan şəhidlərimizin xatirəsinə etmişlər bu medalları. Komandamıza qarşıdakı yarışlarda da uğurlar arzulayırıq.